Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva qızı Əminəni ad günü münasibətilə təbrik edib. Bu barədə Leyla Əliyeva şəxsi Instagram səhifəsində foto paylaşaraq təbrik yazıb. Sevimli Əminəni ad günü münasibətilə təbrik edirəm. Onu çox sevirəm. Allahdan dünyanın bütün uşaqlarına can sağlığı və xoşbəxtlik diləyirəm. Çox sağ olun deyə Leyla Əliyeva təbrikdə qeyd edib. Gülnar Ələmdar qızı, Yeni Kanal.